ət demişkən, bilirik ki, xüsusən bu böyrək xəstəliklərində ət stolu deyilən bir pəhrizdən istifadə olunur. Bunun hikməti, anlamı nə deməkdir? Niyə ətdən imtina eləmək lazımdır bu xəstələr üçün? Ramil, mən ətdən imtina demirəm. Ümumiyyətlə, qıda, pəhriz, dietologiya bu nefrologiyada çox böyük bir, geniş bir sahədir. Bir kəlmə ilə sizin sualınıza cavab verim ki, 7-ci stol deyilən belə bir stol mövcuddur. 7-ci stol böyrək xəstəlikləri üçün, bəli, qoyun bizim hörmətli tamaşaçılar deyilsin, yəni 7-ci stoldan bunlar istifadə eləməlidirlər. Söhbət əgər böyrək çatmamazlığı olan xəstədən gedirsə, böyrəyin funksional vəziyyəti pozulubsa, onda bəli biz onda deyirik ki ət məhsullarından az istifadə. Onda bəli bunlar hardan artıq ət məhsulları qəbul etdikləri tərzə metabolizm onsuz da bunlarda pozulubdur, zülal mübadiləsi pozulubdur. Bunlarda yəni bunu mən sadə dildə açıqlayım ki qanda kreatininin qanda qalı qazotun sidik cövhərinin miqdarının artmasına səbəb olur. O cür xəstələri bezbelkovi diyeti, yani zülalsız qidalanma tərkibi, yani xəstə xroniki böyrək çatmamazlığı. Əksinə xəstə nefrotik forma nefritdirsə biz ona tutaq ki yumurtanın ağını mən içməyi məsləhət görürəm ki zülallı qidaların qəbulunu mən məsləhət görürəm. Ümumiyyətlə o dediyiniz böyrək xəstəliklərində pəhriz, əgər biz bu istiqamətdə danışacağıqsa bizim verilişin tamamını bu sizin sualınız tutacaqdır. Ona görə də mən bu sualı qismən cavab verməklə kifayətlənirəm. Xəstəliyə görə bir kəlmə ilə sizin sualınıza cavab verirəm ki, böyrək xəstəliklərində 7-ci dietik 7-ci stol mövcuddur. Bəli, xahiş edirəm. Bunlar internetdən mi, ya başqa bir yerdən mi, 7-ci stolu tapsınlar. Orada bunların ayrı-ayrı detalları müzakirə olunur.